Doğrudan da 44 günlük vətən müharibəsinə qazanılan qələbə Prezident İlham Əliyevin dediyi kimi çox böyük layları yerindən tərpətdi. Laylar yerindən tərpənəndə isə hər kəsin əsl üzü gün kimi ortaya çıxır. Elə region ölkələrinin də, o cümlədən də Rusiyanın. Nə olub, cənab Putin? Azərbaycanın regionda güclü bir dövlətə çevrilməyi, son 200 ildə ilk dəfə olaraq torpaq verməyib, öz gücü ilə torpaq alıb, suverenliyini və ərazi bütövlüyünü bərpa etməyi, milli maraqlarını daim qoruması, prinsipial siyasət ortaya qoyması, Prezident İlham Əliyevin qlobal arenada liderliyinin qəbulu və ən müxtəlif beynəlxalq kürsülərdən Azərbaycanın gücünün və prinsipiallığının etirafı sizi beləmi narahat edir? Başa düşürük. Siz axı öyrəşmisiniz böyük Rusiyanın zorla öz ərazisinə daxil etdiyi xalqlar üzərində hökmranlığına. İstər Çar Rusiyası dövründə olsun, istərsə də ittifaq dönəmində ali irq Rus xalqı idi. Azərbaycanlılar, Özbəklər, Qazaxlar, Qırğızlar, Türkmənlər və digər millətlərin nümayəndələri isə hər zaman ikinci dərəcəli xalq kimi qəbul olunub. Və bugün hər iki imperiya tarixin zibilliyinə atılsa da düşüncə dəyişməyib, əninə davam edir. Bir zamanlar Stalin başını qaldıranın başını kəsirdisə, özü də NKVD-nin əli ilə, bugünsə Putin haqqını tələb edəni AMON-un əli ilə yox edir, başını kəsir. Necə deyərlər, davam edir 37, daha kəskin, daha ciddi. Amma görəsən rəsmi Kreml və konkret Rusiya prezidenti Vladimir Putin anlayırmı ki, artıq 37-ci il deyil, 2025-ci ildir və bir zamanlar ittifaqın tərkibində olan dövlətlər də 30 ildən çoxdur ki, müstəqildirlər. Anlayırmı ki, tarixdə heç nə unudulmur? Nə Stalin dövrünün repressiyası, hansı ki, Azərbaycan xalqının düşünən başları kəsildi, nə 20 yanvar hadisəsi, nə Xocalı soyqırımı, nə Azərbaycan torpaqlarının işğalı və 30 il bu torpaqların işğal altında qalması, hansı ki, üzdə Ermənistanın, altda isə birbaşa Rusiyanın əli ilə bu xalqa yaşadıldı. Bəli, məhz Rusiyanın əli ilə və Rusiyanın iştirakı ilə. 30 illik dönəmdə öz əsəri olan Qarabağ probleminin həllinə imkan verməyən və bu illər ərzində də Azərbaycanın məhz Qarabağ damarını basmaqla bizə min bir əziyyət verən, əsəblərimizlə, milli qürurumuzla oynayan Rusiya Qarabağ problemi həll olununca gücünü ölkəsində yaşayan Azərbaycanlılara göstərir.